Hadi sahil babayım, neçə dəfədir, 17 dəfədir sənin anar barabına vuram, məktub yazıram. Baxılacaqdır, hələ də bir xəbər yoxdur, siz nətər adamsınız, deputatı da saymırsınız. Nə ilə alıb, nə ilə, hava ilə dolanıram mən. Oturmuşsunuz ağzınız isti yerdədir, cəmatdan xəbəriniz yoxdur. Cəmatın 200 matında nə görmüşsünüz? Hə, gedin o milyon yığanları, nə bilim, o milyard yığanları ilişin da. Kanalımıza müraciət edən 1-ci Qarabağ qazisi Rasim Mehdiyev deyir ki, onun pensiyası artıq 7 aydır dayandırıldığını və lazımi sənədləri toplamasına baxmayaraq ona imtina gəldiyini deyir. Qazimiz dərmanlarını almaq üçün heç bir maddi vəsaitinin olmadığını və dolanışığının isə çətin olduğunu bildirir. Rasim Mehdiyev məsələ ilə bağlı aidiyyatı qurumlara müraciət etsə də heç bir nəticəsi olmayıb. Şikayətçi aidiyyatı qurumlara müraciət edərək onun pensiyasının bərpa edilməsini xahiş edir. Biz də Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı qazimizin öz dilindən eşidir. Mülökür, mənim şikayətim Sahil Babayevədir. Sahil Babayev, sən neçə dəfədir, 17 dəfədir sənin anar barabına vuram, məktub yazıram. Neçə dəfədir mən Sucaat həkimə məktub yazıram. Neçə dəfədir mən sizə məktub yazıram. Siz heç birinə cavab vermişsiniz. Mən bu məktubun birində, o kişinin adı deputatı Musa Quliyevə yazdı. Musa Quliyev də yazdı sizə bir sürətində mal göndərdi ki, baxılacaqdır. Hələ də bir xəbər yoxdur. Siz nətər adamsınız, deputatı da saymırsınız. Deputat kimdir ki? Bəli, Azərbaycanda deputat bir quruma şeydir. Ona görə də deputatları saymırsınız. Bu da mənim dərmanlarımdır. Bax, həftədə 2 dəfə, gündə 2 dəfə Paxil içirəm. Ondan sonra 3 aydan bir bu dərmaserebrozin vururam. Bunu 30 manata alıram, bunu 20 manata alıram. Ondan sonra bu da iynələrin yarısını balisa verir, yarısını özümə alıram. Bu şəkər dərmanımdır. Belimdə girirəm, ola ola, siz mənim niyə belə benziyamı 7 ayda dayandırmışsınız. Mən 3 dəfə döyüşdə yaranmışam. Bir dəfə mən paz avtobusu vurmuşam 92-ci ildə Qacar kəndində. Qacarın üstündə dururduq, qırmızı bazarla dururduq. Biz döyüşən vaxtı haradaydınız? Onun savaxsı gündə 16 dənə erməni sınariyyat atdı tankla. Tank vurduqca, mən də girdim akopun içində qulaqlarımı belə tutdum. O tank ora vurduqca mənim başımda qapaq dəyirdi. Beyin qalxıb qapağa dəyirdi. Burnumdan qan gəldi. Hələ də qan gəlir mənim burnumdan. Siz nə istəyirsiniz bu cəmatı? Qarabağ qazilərinə nə istəyirsən, qardaş, nə istəyirsiniz? Biz deyirik ki, siz 1 milyon yersiniz, 1 milyard yersiniz, deyirik. Qoyun başımızı saxlayıq, xəstələrimizlə çalışıq da. Günüz axşamı ki, mən beynim ildə 2 dəfə ağrıyır, 2 gün ağrımaya, pastayla mənim başım ağrıdır. Beynim içində qurumalar var, beynim içində ocaqlar var, beynim içində çirklər var, başım içində çirklər var. Hamısını bu MRT-yə, KT-yə əsaslanıb deyirəm. Hər 6 aydan bir yatışım var ondan sonra. Nə bilim, mənim bu boyda xəstəliklərim var. Bax, bu da yatışlarımı, xəstəliklərimi. Ondan sonra, nə bilim, belimdə 4 dənə qrija var, şəkərim var. Mənim əsas başımdır, mənim incidən başımdır. Belə şey olmaz axı, düşmüşsün cəmatı üstə. Kasıbdan nə istəyirsən, bir kəsin 200 madına nə istəyirsiniz siz? Sucaat həkim dilinə deyir ki, sənin başın içi darmadağında bala, get bu sənədi səhvini düzət gəl. Mən də getdim, bana birinci dəfə imtina verdi ki, sənədində səhvlik var. Get o sənə, o birinci sənədlə də düşür daha. Çünki onu neçə nəfərə göstərirəm da, mən uşaq deyiləm, aparım o professorun yanına, bu nevropatologun yanına, bunun hamısının yanına göstərirəm. Bu da deyir ki, bala, get. Sucaat dedi ki, get sənədi düzət gəl. Getdim sənədi düzətdim, gəldim Yevlax Bansasına, nə bilim, Füzulunun mərkəzi xəstəxanasına, min geçsən, o şim kağızları komaladım, getdim papanına, o şim 3 ay ərzində düzəldi. 3 ay ərzində o kağızı düzəltdim, apardım, verdim papanına hərbi qərarı. Vay deyirdi ki, yoxsa sən bu səhvi düzəltməsən, sana ümumi verəcəyim başına görə. Nə istəyirsiniz bu Qarabağalarına, nə istəyirsiniz, nə qarmışıq? Daylarınıza güllə atmışıq, deyir, nə bala, daylarınıza güllə atmışıq. Qurana and olsun, Allaha and olsun. Allah mənim belim qırsın, yalan deyirəmsə. Biz döyüşən vaxtı deyirdik ki, vaxt gələcək, bizi xalq düşmən çıxaracaqlar. Həmin şeylər də gəldi. İndi mən bu dərmanları nətər alım, bax, bax, bu nətər alım, bax, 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 20 manatdır, bax, bu başqa 20 manatdır. Köhnə qiymətlərini deyirəm, mən təzədə xəbərim yoxdur. Sənə bu lazım 30 manatdır, bax, bunları mən nətər alım. Hamısı var da, sənədim, hamısı düzdür. Yalandan dondurmuşam, mən niyə dondurmuşam, mən nə ilə alım, nə ilə, hava ilə dolanıram mən. Oturmuşsunuz ağzınız isti yerdədir, cəmatdan xəbəriniz yoxdur. Cəmatın 200 matında nə görmüşsünüz? Hə, gedin o milyon yığanları, nə bilim, o milyard yığanları ilişin də. Hə, ged onu tut da, ged onu tut, hərəsinə bir rayon verir, tilsinlər də. Ay, məmurlar, nə qarmışıq, daylarınıza güllə atmışıq, dənə dayına güllə at, dayımıza güllə atmışsan. Hə, bunu əsr türk oğlu eləməzik. Çağır başımı, mənim orada emirt elə, katı elə, başımın üstündəki askol yaralarına bax, bədənimdəki askol yaralarına baxın. Utanmaz, utanmaz deyirsiniz ki, hər şey şəffaf gedir, hər şey şəffaf deyir. Harada şəffaf gedir? Bu şəffaflıqdır, görsədim, görürüm. Bu şəffaflıqdır, şəffaflıqdır, görsədim ki, bu şəffaflıqdır. Uşağımızın təhsili var, ondan sonra, nə bilim, kreditimiz var, dərmanımızın pulu var, obrusu var, obrusu var, başımızın gibi köhnə maşını vardı, onu da satdım, yedim.